Yaşanır. Axı o özü mənə bu evlat verdi. Yəqin səhv eləyib. Ya da siz nəyəsə çaşdırırsınız. Cəmilə xanım köçüb gedib. Üzr istəyirəm xanım, siz bu evi Cəmilə xanımdan almışsınız? Siz kimsiz axı? Mən sizə nə deməliyəm, evi kimdən almışam? Başa düşə bilmirəm. İstəmirəm, bizim ailəvi dostlarımızdır. Hərəsə bir tərəfə köçüb, axtarırlar sadəcə. Mənim onlarla heç bir kontaktım yoxdur. Başa düşürsünüz məni? Xayişim. Başa düşürsünüz məni? Yoxsa polis çağırın? Yox. Xayişim. Çıxın, gedin. Əgər bir məlumatınız varsa... Gedin, gedin, gedin. Heç bir məlumatım yoxdur. Çıxın, gedin bana. Gedin. Xayişim. Xayişim. Bu qadın Cəmilənin yerini bilinməmiş olmaz. Nə olsun, müdürü görsəndir. Danışmaq istəmir. Ay kız gidiyi mahkeme prosesime yıldırım bir ben gidiyorum ben. Düşün şimdi benim babamıza. Salam Melekim, salam bir hoş geldin. Mamagil necədir? Yaxşıdırlar. Cəmilə, eşidirsən? Hə, gəlmişlər. Səni soruşurdular. Bir kişinə bir qadın. Dələ, salam. Ah, privet, sistriçka. Yaxşı çayım var. Təzə dəmləmişəm. İstəyirsən? Ciyərim yanır. Bir stəkan məxməri çay lap yerinə düşər. Aha. Tak. Şəhs. Danış görüm, necəsən bacışqa? Süper. Ümid edirəm ki, daha Murad Əhmədovun həbsdən buraxılması məsələsi ilə beynəvi olmursan. Hər şeyin öz yeri var, bacışqa. Öz yeri. What? Yoxsa bu ağabey evlərin sonuna çatmaq istəyirsən? Deyiləm. Da. Bacışqa. Sən Allah, qutar bu haqqı hesabları. Mənə hərdən elə gəlir ki, biz səndən bacı deyilik. Heç mənə oxşamadın. Bax, bu məsələdə mən səninlə razı deyiləm. Biz çox oxşayırıq, bacışqa. Hər ikimiz prokuroruq. Sən də prokurorsan, mən də. Eyni hüquq qoruğundayıq. Amma sən dövlət tərəfindən cəza verirsən, mən sən xalq tərəfindən. Va tak. Nu, znaçı tak. İndi keçək,
konkret mətləbə. Keçək. Bacışka, bilirəm ki, sənin işlərin çoxdur. Amma istəyirəm ki, mən bir məsələ haqqında səndən məsləhət edeyim. Buyur canım. No, bir bacı kimi yox, bir Yulis kimi. Çəsini də. Oy canım, oy, umutsuzdur. Mən elə bütün işlərimi atıb sənə görə gəlmişəm ki, səndən danışım. Başlama cigər. Bax, Mariyaşı, mənə qulaq as. Mən istəyirəm ki, qanunla həyat yoldaşına düşən payı İlyasdan alın. Və öz şəxsi biznesini qurun. Şansım var ya yox. Dilber, bax, bu aslında sənin məharətindir. Müqaq. Sən bu evə qayıdıb gəlmirsənsə, çətin ki, sən dediyin baş tutam. Əgər rəsmən boşansaydı Zilyasdan, onda o sənə aid olan payı verməkdən imtina elə bilməzdi. Ay, qaqşalka. Bəs mən neyim, bacışka? Axı, mən istəyirəm öz biznesimi qurum. Bax, bu məsələdə mən pas. İlyasa qarşı ittifakda iştirak elə bilməm. Ay. No, Dilber, sən bilirsən axıma. İlyas mənə ata əvəzi olub, mən ona qarşı bu hərəkət elə bilmərəm. Qadın deyilsən, bacı, tanış, qılığına gir, nə bilim, söhbət elə ondan, bəlkə razı oldu, yola gəldi. Oy, nə qədər ki, bu Mina Soltan sağdır. O, İlyasın müşkül məsələdir qılığına girmək. Məryəm, qızım. Necəsiz? Xoş gəlmişsən, necəsən? Xoş gəldim, siz necəsiz? Babatıq, amma bizi unutmuşsan da, çoxdan gəlmirsən bu tərəflərə, niyə? Yox, yox, nə sözdür, sizi unutmaq olar, Eşminə Soltan xanım. Sadəcə, biraz vaxt məhduddur, ona görə gəlib gedə bilmirəm çox. Amma Allah şahiddir ki, siz hər zaman mənim ürəyimdəsiniz. De görüm o məhkəmələrdən nə var, nə yox. Bilsən, deyirlər ki, o ədalət adlı bir hakim var. Yaxşı hakimdir. Onu çıxardıblar. Məryəm məhkəmədə işləmir, prokurorluqda işləyir. Özü də rayon prokurorunun zəmisitilidir. Nə fərqi var? Onsuz da bütün işlərin axırı məhkəmədən keçir. Bax, bunu düzdürüz. Gəldin, çox sağ ol, məni soruşdun. Gördün ki, mən yaxşıyam. Özü də ən əsası odur ki, öz evimdəyəm. Dilbər. Yaxşan vaxtın olsa. Bu evdə bir ağa var. Kim mənim evimə gəlir, qapını açır, mənim qonağımdır. Məryəm, sən ayda ildə bir dəfə gəlirsən. Gəl belə eləyək. İlyas da evdədir. Oturaq üçümüz də çay çək. Mina Soltan xan, valla... Oturardım, amma çox tələsirəm, çünki məhkəmədə boşanma prosesim var. İnşallah gələn səfər mütləq gələcəm. Boşanma qaçmır, amma onu da bil ki, Minə Sultan xanım iki dəfə dəvət etmiş. İnşallah gələr. Əlbəttə, söz verib də. Kişi gəldi, sonra zənləşib danışarıq. Hələlik, sağ ol. Salam. Çay ver. Nə olub, ay kişi? Nə baş verir? İldirim ağabey öpüyünləri, tişintini bağlar. Bütün işçiləri öz hesabına bir müddətə evə bıraxdı. Canın sağ olsun. İnşallah hər şey düzələr. Əlbəttə düzələr. Bank evimizi əlimizdən alınacaq. Onsuz da gecikmə borcları beynimdədir. Bu dəfə də pulu gec versəm, bəs salam. Ay, səni bir vec olur. Darıxma, Rüstəm. Hər şey düzələr. Hər gecənin bir səhəri var. Hayar, bak, bu nağılı kasıblar üçün o düzü boşublar. Hə,
Əslində mən deyərdim ki, gecə başladısa, səhərə əlvidadır. Bax, bu düzgün olardı. Necə olacaq bu? Necə olacaq, mən bilmirəm. Alo. Bəli, Əhmədovların evidir. Rüstəm Əhmədov. Hə, bu dəqiqə. Kimdir? Səni istəyirlər. Alo. Bəli, bəli. Bəli. Necə? Mən axı... Tanıyıram, hə? Bu saat gəlirəm. Kimdir, ay kişi? Bankdan... Murat! Nə? Nə Murat? Xəstəxanadan zəng ediblər. Nə? Muradı bıçaqlayıblar, reaminasiyada. İstəyirdin ki, cəmaatla belə danışmışam, belə razılaşmışıq. Amma hakim mənim tikintimi qeyri-qanuni hesab elədi. Bilmirsən ki, cəmaat istədiyi pulu verməyəndə belə olur, qanun işə düşür. Ay, qanun, qanun deyirsən, mən burada nə qanunsuzluq eləmişəm ki? Hə? Sahibkaram da, torpaq almışam, tikmişəm. Bir də ki, uçurulan evlərin hamısı zay evlər idi. Ha, bu rüşvətdir, nə bilim, bu satın almaqdır, zaddır, belə şeylərin namusu arxada qalacaq. Ey, Allah şükür, hər şeyimiz var. Əsas bilirsən nə çatmır? Hı. Əsas çatmayan bir sivil ölkə, bir də rüşvətsiz məmurlardır. Bax, bunlar çatmır. Ay, qız, oradan şirə gəl. Yaxşı atalar sözü var. Nəyə əkərsən, onu da biçərsən. Bu rüşvəti sizin nəsil yaradıb da bəs. Ona görə əzab çəkilir. Ay, bana biz yerə atmamışıq. Biz dələr bu eləyərik də. Sən nəyə dövdürsən, hə? Nə belə dərdəri danışırsan? Biz nə inəmişik ki? Hə, içmişik. Sökülən evlər hamısı evlər deyil indi. Əvəzində təzə evlər alacaqlar. Olmayanlar da, istəməyənlər də kompensasiyadan ödəniləcək. Nasıl da? Baba, çox böyük əcdaha yaratmışsınız, çox böyük. Qarnının dibi yoxdur. Əsr əşvadır. Bu şey bizim qanımızdadır, qanımızda. Başa düşdü, bu DNK-dan, mentalitetdən gələn bir şey. Kamra, çox belə qəribə sözlər danışsan, ha? Lap demək olub getmirsən. İşləmirsən, eləmirsən, sənin əvəzini mən işləyirəm. Amma sən elə, deyəsən, hamısını belə bilə-bilə eləyirsən, ha? Nə bilə-bilə eləyirəm, kimsənə nə deyir, nə danışsan, ha? Şansımız var hələ, biraz dözdü. Şansımız var deyə hər şey əldən getdi. Görünürsən, hamısını qəsdən etmişsən. Mən? Mən. Yox, təkcə sən yox. Elə hamınız. Sən də, bacın da, qardaşın da. Elə bana o gün deyirəm ki, bəs İstanbuldakı biznesimi sənə tapışırıram, imtina edin. Pərviz gəlir üstümə ki, sən mənim bacımı dədi, elə güclə nərə verirsən. Zor nənərə verirsin. Sən də ki, da mənim bütün strategiyamın hamısını alıb üst eləmişsin. Mən istəyirəm ki, sən həmişə birinci olasın. Sən axı bu evin böyüyü olursan. Baba, yaxşı da. Hamısı bilir ki, sən Fariqi ömrü boyu hamımızdan çox istəmişsən. O öləndən sonra da sən onu yaşadırsan. Biz keçmişik ikinci plana. Hə? Razıyam. Fariq sağ olsaydı, hamımızdan ağıllı kəmallı olardı. Elə deyil, elə deyil. Tupoy olardı. Mən səndən bu barədə danışmaq istəmirəm. Heç olmasa, qardaşının ruhuna hürmət elə. Bura bax, mənə belə gəlir ki, bütün bu işləri dolaşdıran hamısı İlyasdır. Ha? Axı onun bu biznes aləmində badalaq gəlməkdə çox böyük mühariyyəti var. Ya, İlyasın bizim biznesdə gözü yoxdur. İlyasın bizim evdə nədəsə, kimdəsə gözü ola bilər. Bunu sən yaxşı bilirsən. Hə, bura bax, danışınca bilə, hə. Mən heç vaxt o sahədən hər bir vəşlə imtina eləməyəcəm.
Babayı da maya koymuş. Tikinti aparmış. Hamsa lan pullardı. Biz de pulları korumalıyız. Yüreğini buzcumu koru. Sabah sənətləri verirəm apelyasiya. İşe təzdən baxılacaq. Biraz da düz yaxşı olacaq her şey. Bax. Sən şansını bir də sınav. Onda əsl oğul olduğunu sübut eləmiş olarsan. Hal-hazırda birinci və ikinci bölmə bu işlə məşğuldur. Sən özün hadisə yerində olmuşsan? Bəli, olmuşam. Amma təəssüflər olsun ki, hələlik ilkin bir nəticə yoxdur. Buyurun, bu da sizin sorğunuzun cavabı. Hər şey burada aydın yazılır. Tutma. Güllə pasiyentin qarın boşluğuna işləyib. Elə buna görə də pasiyent çoxlu qan itirib. Demək olar ki, hazırda vəziyyəti orta ağırdır. Həkim, sizə bir sualım da olacaq. Yaralı haqqında ilkin məlumat sizə hardan gəlir? Təcili yardıma bir qadın zəng edib xəbər verib. Qadın. Çox sağ olun. Təşəkkür edirəm sizə. Mən bu oğlanı tanıyırım. Yıldırım Ağabeyevin oğlu Fargin ölümündə günahlandırılırdı. 5 illik 60'dı. Yoldaş Mayur, ailesine zəng edin. İndi gələcəklər. Biznes görüşüm var. Necə bəyəm, Dilim? Mən də səndən danışmaq istəyirdim. İndi yox, Dilim, indi yox. Saxla axşama, indi heç vaxtım yoxdur. No, elə olur. Nə olur? Nəsə baş verir? Yox, amma başıma bir fikir gəldi. İstəyirdim ki, bu axşam Elyuş birlikdə şam eləyək. Dilim, onsuz da hamımız bir yerdə şam eləyirik də. Duraçış minyon şovunişka. İkimiz bu akşam dıya, bu evden uzakta, restoranda, sonra deniz kırağında, sonrası otelde. Bir geceli romantika, İlyuş, gençliğimizi yada salak. Değil ya, sen evvelce gerek bana o romantika sözünün mənasını anladasın. Ona göre ki onun ne olduğunu unutmuşam. Xvatit da, İlyuş. Axı sən həmişə kreativ fikirlərlə dolu olmuşsan. İnanıram ki, sən əgər istəsən, bu gecəni bütün gecələrdən asobu keçirərik, super. Deyil ya, deyil ya. İndi vaxtım yoxdur. İndi mənə ən vacib məsələ uşaqlarımız, bir də biznesimdir. Bax, deyil ya, biraz da məni burada ləngitsən, əzizim. Partnyorlarımızı itirə bilərik. Taqda idi, yol açıqdı. Yaxşı. Gecə qurtarmıraq. Bir deyil, iki deyil. Nə olur, deyil ya, tələsmə. Yaxşı. Ulan. Nə var? Yaxşı ki, ikiniz də burada. Dilbər. Nə? Hələ bir həftə yoxdur ki, sən burada yaşayırsan. Amma təzə qanunlar çıxardırsan, ne? Oy, nə qanun? Elyuş dedə, mən heç bir qanun çıxar biləməmişəm. Yox, çıxarmam. Mamiyədə kim deyib ki, onun əvəzinə başqa sürücü axtarırıq, hə? Axı, sən kimsən? Kimsən? Məhəmməd mənim qovumumdur. İstərəm onu saxlayaram. İstəmərəm, ataram bayra. Ay ana, bir dəqiqə, bir dəqiqə. Nə? Yaxşı da, yenə başlama.
Ne olur Dilber. Mehmet neydi onunla bile narazı? Demezdim ki narazıyam. Ne bu dayoti? Maşın sürmeyenden hoşum gelmir. İli yavaşıdır, ili koyur üstüne. Yok. Da. Şimdi Bakı'da kim vaxtında harası çatır axı? Neyi nesin? Şehrimizde velisibet sürmek de çetinler. Bilsen ne var Dilber? De. Sənə bu evdə bir künc ayrılıb, düzdürmü? Sən o fikirlərlə təzə qanunlar çıxardısan. Sən qorxmursan ki, ya, o fikirdən üzündə qırışlar artar. Ay, yaxşılığında. Bax, heç kəsi işdən çıxarmırıq. Qutarım bu məsələ. Yaxşı. Əsəbləşmə, İlyoş. Yaxşı. Əsəbləşmə. Sor. Bax. Çağ canım. Oğlum. Sakin. Sakin ol anam. Oğlumu verim. Oğlumuz kimdi? Biz Murad Əhmədovun ailəsi. Mən də onun atasıyım. Xahiş edirəm, özünüzü ələ almağa çalışın. Sakin. Oğlunuz reanimasiyadadır. Oğlumun vəziyyəti necədir? Ona nə olur? Özünüzü ələ almağa. Yarası dərin olmasa da bir xeyli qan itirib. Narkozdan ayrılmayıb. Biraz səbirli olun. Başınızı açırsa. Ana bak, kim diyor ki sakit olana? Her şey yaxşı olacak. Elbette, siz atası oldunuz elə. Bəli, bəli. Baş hekimin yanına keçersiniz. Bəzi sənədlər var, doldurmak lazım. Yaxşı, gelin de, gelin de. Sakin. Narahat olmanız təbii də ala. Ama inanın mənə, inanın, inşallah oğlunuz ayılacak. Sadece bir dəqiqə mənə vaxt verin. İndi mən reanimasiyayla əlaqə saxlayıb sizə bir xəbər verəcəm. Oldu? Sağ olun, sağ olun. Sağ olun. Ben polis mayoru Hikmət Həşimov. 5 saatinden evvel haber geldi ki, Şıxovda bu alçak kayaların arkasında yaralı var. Sakin, sakin. Benim oğlumdur. Validenler size. Bəli, bəli. Ben atasıyam. Özünüzü el alın. Sakin olun. Xahiş edin. Ya, xahiş edin. Özünüzü el alın, özünüzü el alın. Bilirsiniz. Sakin. Məsələ burasındadır ki, mənim yerimdə başqası olsa bu məsələyə normal yanaşardı. Yəni, necə deyim, nəzərə alsaq ki, Murad Əhmədov 5 il türmədə yatıb. Hamı bu işi, bax, bu məhbusluq həyatınla əlaqələndirər. Demək istəyirsiniz ki, belə olmaya da bilər. Ola bilər, hələ hansısa bir dustaq yollaşı bunu sipariş edeyim. Amma sözün açığı mən buna inanmıram. Araşdırmaq var mı olur? Səhər. Səhər o, ağa bəylər gələ getmişdi. Ləman ağa bəylə ilə danışmağa. Araşdırma aparmaq istəyirsinizsə, elə ondan başlayın. Ana, xona demişdim ona getmək. Bax, indi bunun nə mənası var? Kim demiş ona ağabeyi bu günah? Geçsin o! Bəsdir, indi bunun mənası yoxdur. Mən bir ana kimi ağabey evlada şübhələnirəm. Bu bir. İkincisi də ki, mən... Səriyə, bəsdir! Niyə? Niyə demirsən ki, Murad evə buraxılan gün Kamran ağabey bizə gəlib xəbərdarlıq eləyir? Bir dəqiqə, bir dəqiqə. Nə xəbərdarlıq? Xəbərdarlıq nəyəsə? Ağabeylər istəyirdi ki, Murad badamlarda qalmasın. Mən onu bu qulaqlarımla eşitdim, Kamrandan. Kamran bizə öz başına gəlməmişdi. Onu Ağabeyl indirim göndərmişdi. Tutar dedim sənə, bəsdir! Arvad, sən get, arvad yerində də otur. Öyrən gör, bu işdə İlyasın barmağı var ya, yox. Mən ondan çox şübhələnirəm. Kamrandan da belim bərk deyil. Öyrən. Öyrən, mütləq mənə xəbər ver. Buyur. Bir də bu hakim var, ha. Öyrən görür kimdir, necə adamdır, hansı yubanın quşudur. Gör, İlyas ona necə yol tapıb. Aha, öyrən onlardan mısın? Yaxşı, zəncini gözləyirəm. Zöhrə xanım, işləyirəm.
İldirim müəllim, sizden bir xahişim var. Buyur. Nə də olmasa bizim axı ortaq nəvəmiz var. Nəvəmiz var edə narahat olmağa dəyməz. O çox etibarlı əllərdədir. Nəvəmi heç olmasa bircə dəfə də olsa mənə göstərə bilərsiniz. Şəklini. Heç olmazsa şəklini. Sükutlu baxışlarınızın arxasında. Yox cavabının dayandığını bilirəm. Amma... bilirdim ki yox deyəcəksiniz. Neynək? Allah köməyiniz olsun. Zəhra, dayan. Onun məndə şəkil olmalıdır. Vaxtım yoxdur, sonra zəng edərsən. Hə, kim soruşub? Onların yaşamalda nə işi qalıb? Nərmin hardadır? Bilmirəm, nə olub ki? Ona de ki, mənim başımın üstündən iş görməsin. Heç bir şey. Amma xəbərdarlıq edirəm. Şəkli göstərməyəcəksiniz. Yox. Elə Nərminlə çox məşğul olmalısın. Amma hara qaçırsan? Ana, buraxılış gecəmizi müzakirə eləməyə gedirəm uşaqlarla. Və onsuz da gecikmişəm, yolundan eləmək. Oy, sən dağıtan kimi elə gecikirəm, gecikirəm deyə deyə həmişə qaçırsan. Nə olur baxı, biraz geciksən dünya dağlar. Padumayış, bilirəm sizin o gecənizi. O, Pərviz Ağabəyov da gələcək. 100% əminəm. Hamı çıxıb gedəndən sonra da Pərviz və Siyama romanı davam eləyəcək. Mən də burada bütün bu işlərə göz yumacam. Səma, anana düzünü de. Sənlə onun arasında nəsə olub? Ana, bir sözü neçə dəfə deyə bilərəm sənə? Mən sənin üçün nəyəm? Bir də Pərviz sən bildiyin oğlanlardan deyil, biləsən. Slava Boga, anayam da. Ana ürəyi başa düşmürsən, понимаешь? Başa düşmədim, indi Pərvizə görə mən evdən bayrağı ayaq qoya bilmərəm. Ha, bayrağı ayaq qoy da. O, Ağabəyevlər kimi də iki başlı danışma. Mənim məntiqim tamam başqadır. Qulaqlarını aç, məni yaxşı-yaxşı dinlə. O Pərvizdən sənə yar olmayacaq, vəsə. Təbii, axı Ağabəyev də ona görə olmayacaq. Qanışma. Nə vaxta kimi bu köynə fikirlərinə oturub duracaqsa, nə ana? Ana, öz uşağının gələcəyini çox gözəl görür. Bunu unutma. Doğrudan? Hı. Neçə illər bəs ardaydın? Atamı attın, Avropanı ələy-vələy elədin özün üçün. İndi də gəlib uşaqlarının qeydinə qalırsan. Uşaqlarının yox, uşağın, yəni sənin. Samirçik həmişə məndən olub və mənim tərbiyəmi görüb. Hı. Ondan mən çox arxayınam, bildin? Sənsə. Mənə çatmazdan əvvəlsə, bax, elə bu sualı get Samirə ver. Gör, razılaşacaq səndən. Ay, Samir həmişə məndən razı olub və həmişə də razı olacaq. Təbii, təbii ana. Çünki axı sən biz uşaqları iki cəhbəyə bölmüsən. Mən Samirlə heç vaxt nə atamın, nə də sənin sözünə oturub durmamışıq. Biləsən bunu da. Səma, bilirsən sənlə mənim fərqim nədədir? Hardan bilim, de bilim. Əgər Göhər kimi bir qadın sənin ərini əlindən alsaydı, ovlasaydı, sən onunla razılaşacaqdın, barışacaqdın.
А я не такая. Мен барышмурам, разлашмурам, бағыштамрам. О, Ағабеевлару да хэмше нефретелемшем, нефреттелеячем. Все. Ана, мен да сене кулак асмақ фикрінде дейлім. Бақ, кедірем, әләлей. Сямочка, даян. Сене сөзім бар. Сора, сора. Ну, ладно, иди. Salam xanım. Sağ. Polis mayoru Hikmət Həşimov. İldırım müəllimlə, Kamranla görüşmək istəyirdim. Buyurun. Xanım, əsas Kamran lazımdır. Təbii ki, İldırım müəllim də olar. Buyurun, keçin içəri, indi çağırın. Çox sağ olun. Hikmət, sən hara bura, hara? Sevindim səni görmək. Qoy bir səni öpüm, nə yaxşı gəlmirsən? İldırım müəllimlə, Kamranla danışmalıyım. Evdə yoxdur, amma Yıldırım müəllimi çağıra bilərəm. Zəhmət çəkmə, qıza dedim, getdi çağırmağa. Ləman, gəlin sizi tanış edeyim. Hikmət, polis leytinantıdır. Salam. Yaxın dostumuzdur. Daha doğrusu qonşu olmuşuq. Şad oldum. Mən bir əlavə etmək istəyirəm. Artıq polis mayoru. Aa, bağışda. Mən elə gəldi ki, biz səndən axırıncı dəfə bir həftə bundan qabaq görüşmüşük. Elədir, illər elə tez ötüb keçir ki. İnsan elə gəlir ki, belə. Salam. İldırım Ağabeyev. Salam. Mayor sen... Hikmət Həşimov. Keçək kabinetə. Kamran da gəlsəydi, ona da bəzi sorularım var. Qızım, qardaşına zəng elə, qoy gəlsin. Kamran vəkildir, özündə orada ofisi var. Lap yaxşı, istəyirsiniz, orada gedə bilərik. Yox, mən əvvəlcə bilmək istəyirəm ki, bura gəlişinizin məqsədi nədir? Niyə məhz bura gəlmişsiniz? Murad Əhmədovla bağlı gəlmişəm. Belə adamların adını eşitmək istəmirəm. Amma Muradın anası dediyinə görə, Murad bu günləri bura gəlmişdi. Bəli, gəlmişdi. Yola saldıq, getdi. Və bir də heç vaxt gəlməyəcək. Məsələ orasındadır ki, Murad Əhmədova bu günləri suiqəst olub. Necə? Tamam. Hal-hazırda xəstəxanadadır. Suiqəst? Xəstəxana? Ona elə bu da azdır. Şərəfsiz. Nəhayət ki, bir kişi tapılıb, onu cəzalandırdı. Suiqəst. Adam, Murad. 5 il orada yatıb, türbədə. Buranın da öz qanunları var. Kimsə yəqin gəlib çıxıb ondan qısa salmağa. Bildirim əlim, mən sizinlə razıyam. Amma polisdə bu bəzi suallar yaranıb. Mənə gəlir ki, Kamran bu suallara cavab verə bilər. Ey qız, dedim axı, çağır Kamranı. İndi necədir? Halı necədir indi? Aman. Güllə yarası alıb. Çoxlu qan itirib. Reanimasiyada. Niyə gecikdin? Bax, onu soruşma da məndən pərviz. Hə, başa düşdüm. Sənin anon. Eynə məlumları. Sən bilirsən, mən dünən axşam bir şey fikirləşdim. Nə? İstəyirsənsə, mən İlyas müəllimdən özüm danışarım. Yox, olmaz, sən nə danışsan? İlyas müəllimdən sən danışmaq, yox. Ondansa sən mən variantları görsət bəlis, yaxşı? Bax, deməli biz uşaqlarla məsləhətləşdik və bu iki variantını seçdik. Məncə, əla variantlardır. Həm şəhərin mərkəzindədir, həm də zalları genişdir, böyüdür. Birə bax, məsəl üçün bu. Necə deyil? Pis deyil. Yaxşı sınıfqan varmış. Tərfiz, gedər. Anla, sən burada neynirsən, mənə görürsən bayaqdan. Bu nə danışıq, nə danışırsan ananla. Ayıb olsun sənə. Oy, bilirsən, Samıçka. Yıldaklar. Atanla mənim ən sevimli yerimiz olub. Baxın, biz orada oturardıq, o küncdə. Dilbər xanım, heç bilməzdim ki, sizdə də sentimental duyğular olur. Sözsüz ki, sənin anan bizim ailəmizə problemlər gətirməyənə dək. Dilbər xanım, sizlə danışmaq istəyirdim. Ürəklərimiz necə deyildi? Elə mən də sənlə danışmaq istəyirdim. Nə problem? Mən sizlə çox xahiş edirəm ki, nə məni, nə də Səmanı ailə konfliktinizə qatmayasınız.
Biz öz hayatımızı bildiğimiz kimi yaşamak istəyirik. Lazım gəlsə bu şəhərdən köçüb gedirik başqa şəhərə. Amma heç kim bizi bir-birimizdən ayıra bilməz. Bravo, bravo. Gözəl çıxışdı. Bu çıxışına görə sənə balon istəyim ilə 100 bal. Amma bu heç vaxt baş tutmayacaq. Kıstasi Siyamışka, nənəndə bu konuda mən razıyam. Nə qədər ki mən varam, bu haqda hiç düşünməyindir. Məni evimdən didərgin salmış o qadının oğluna mənə kürəkən olmaz, Panila. Ana, bəs camatın yanında bizi biyabr eləmə də. Burada nə var ki? Söhbət eləyirik də, söhbət. Bir də ki, qaldı o buraxılış gecəsi üçün restoranlara. Onu e-mail poçtayla da göndərə bilərdim. Dərmiş ki. İnşaat şirkətinə məxsus torpaq sahəsində tikinti işləri müvəqqəti olaraq dayandırılıb. Bu torpaq sahəsini İldırım Ağabəyev qanuni olaraq alıb. Buna şübhə ola bilməz. Sakinlərin narazılığını haqlı saymaq olardı. Amma salam ata. Samir, salam. İşlər necə gedir bala? Şükür, pis deyil. Amma bizdə bu təzə gələn jurnalistə bir o qədər deyil, inanmırlar bizi. Nə bilim. Ona görə ki, bu məmləkətdə iki adamdan birinin jurnalist vəsiqəsi var. Nə televizora baxa bilirsən, nə qəzet oxuya bilirsən. Biri söyür, o biri tərifləyir. Nəysə, boş ver getsin, düzələr. Çox şükür ki, qayıtdın. Bura sənin dost doğma evindir. Özgəsinin evində yaşamaq sənə yaraşmaz. Düz deyirsən. Elə anam ona görə düzgün addım attı da, belə tez qayıtdıq. Anandan müqayət ol. Ata, olar bir söz soruşurum səndən. Olar, əlbəttə, olar. Bu deyirlər, İldırım Ağabəyevun tikintisini bugün bağladılar. Xəbərin var? Eşitdim. Televizorda dedilər. Nədir ki? Bu işdə sənin əlin yoxdur ki? Baxmayaraq ki, Murad mənim oğlumu öldürüb. Amma mən yenə təəssüflənirəm. Bu barədə mən sizə heç bir köməkliyə eləyə bilmərəm. Hansı xəstəxanadadır? Ləman. Burada, yaxınlıqda, klinikadadır. Bizə nə dəxli var ki, hansı xəstəxanadadır? Ümumiyyətlə, bu məsələlərin bizə heç bir aidiyyəti yoxdur. İldırım müəllim, mən demirəm ki, bu məsələlərin sizə aidiyyəti var. Bura gəlmək mənim vəzifə borcumdur və mən də vəzifəmi icra eləyirəm. Mayor Əşimov. Bəli. Salam. Salam. Bu xəbərin var məsələdən. Lap yaxşı xəbəriniz var, onda mən idarəyə qədər bir yerdə gedək, sizə bəzi suallar verməliyəm. Bu sizin şəxsi təşəbbüsünüzdür, yoxsa rəsmi istintaq? Xeyr, rəsmi istintaqdan əvvəl bəzi məsələləri aydınlığa gətirmək lazımdır. Düşünürəm ki, etiraz eləməzsiniz. Problem yoxdur, gedək. Yox, var. Problem var. Nə sualınız var, burada verin. Biz sizin sualların hamısını cavablandırmağa hazırız. Yaxşı. Təklifim də budur ki, birinci məndən başlayın. Yaxşı. Onda zəhmət olmasa qızınızı çağırın, ona da veriləsi bəzi suallarım var. Etiraz eləmirəm. Ləman! Ləman? Cənab mayor, Ləmanın cavabı o açıq qapıdır. Bu qısara getdi. Tez olun kızı tapın. Tez olun onu tapın. Kızın başına diyesen havacan.